bölümün hekayesi Tovuzun Alakol kəndində yazılır. Burada mən neler gözləyir özümə də maraqlıdır. Elə isə vaxt itirməyək. Getdik. Yaşlı sakinleri deyirlər ki, bir vaxtlar bu yerlərdə böyük şəhər mövcud olub. Adına Xəvərzəmin deyirmişlər, yəni günəşli torpaq. Yadelli işğallara sinə gələ bilməyərək tarix səhnəsindən silinib yurd yerimiz. Çox-çox illər sonra yenidən həyat qayıdıb bu torpaqlara. Zamanın böyük şəhərinin ərazisində kəndlər salınıb. Alaköl da onlardan biridir. Yaşı bilinməyən bu dağdağan ağacının ətrafında ilk evlər salıblar bura köçən nəsillər. Danəmmətlilər nəsil deyilər, bu nəsil gəlib. Sonra göysüflər deyilər, o nəsil gəlib burada məskunlaşıb və qonşulaşıblar. Sonra məşəsarlar gəlib məskunlaşıblar. Sonra nəsirlər məskunlaşıblar və ilaxır bu siyahanı 12-13 nəsirlər ki, Məşədəhəmlər, Məşədəmirlər, bir neçə belə nəsirlər olur. Bu nəsirlər əbəs yerə bu yeri özlərinə yurt seçməyiblər. Kiçik Qafqaz silsiləsinin şimal yamaclarının başlanğıcıdır bura. Zəyəmçayın sol sahilindən bir qədər aralı, Mamırtı dağının ətəyində yerləşir Alaköl. Havası təmiz, suyu saf, torpağı bərəkətli, insanları sadə, səmimi. Necəsiz? Sağ olun, sağ olun. Sağ olun. Sizin kəndinizdə qonağıq. Otura bilərəm də sizin yanınıza. Hə, mənə bir çay versəniz elə yaxşı olar ki. Düzdür, bilirəm ki, rayon yerlərində, kənd yerlərində qadınlar çayçıdə oturmurlar. Amma mən bugün qaydaları pozum da. Kim qabaqdadır? Kimin zərb versə, kimin bəxtiyyəti olur. Ay, çox sağ olun, təşəkkür edirəm. Kimin bəxtiyyəti o da ya. Bunun yəsini Allah can sağlığı versin. Yanvarın birində 100 yaşını qeyd edəcək. Nə gözəl. Nə gözəl. Əla. Qismətdə 100 yaşlı Kələk Məhəmmədin özü qədər qocaman çayçısında çay içmək də varmış. Uzaq yolun yorğunluğunu unutdurdu. Buradakı insanlarla söhbətim də buğu üstündə olan ətirli çayda. Kələk Məhəmmədin özünü də görsəydim, lap əla olardı. Təəssüf ki, kənddə yox idi. Nə var, nə yox kəndimizdə? Qarabağlarla sonra da lap yaxşı yaxşı. Əla. Bizim kənd hələ 70-ci illərdə. Ev başı pul yığı vasitəm qoyuları vurduruşlar. Maşallah. Bizim kənd ev başı pul yığdı, bu yolumuzu düzəltdirdi, asfalt elətdirdi. Cəmaat özü zirəkdir də. Bəli, cəmaatımız özü verir. Məsələn, deyirsən ki, krantı çəkdirək, 10 maat yığaq, bax, bura gəlir, deyir, fulay yerə bir krant qoyduraq. Görün, küçəmizdə nə qədər şəhidlərimizə görə krant var. Neçə şəhidimiz var kətdə? 12. Bu kətdə hamı bir-birinə qohumdur. Burada yad adam yoxdur, bu kəndin hamısı bir-birinin qohumudur. Krantımız var, suyumuz var, selimiz var, işığımız var. Sizlə söhbət eləmək? Həqiqətən də xoşdur, amma mən getməliyəm, çünki sizin hələ kəndinizi, bizim vaxtımız azdır, sizin kəndiniz də böyükdür. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, bax bu çaya görə həqiqətən də yeri oldu bu çayın. Təşəkkür edirəm sizə, çox sağ olun. Allah bol eləsin ruzunuzu, çox sağ olun, bax bu isti münasibətə görə. Kəndimiz adından ASTV-yə xüsus salamlar. Təşəkkürlər, çox sağ olun. Sizin hamınıza xoş istirahətlər. Hava da bugün çox gözəldir. Payıza xas olmayan parlaq günəş məni istiqanlı bir dost kimi təqib edir.
Salam aleyküm. Necəsiz? Xoş gördük sizi. Biz gedirik sizin kəndin istixanalarını görməyə. Necəsiz, necə yaşayırsınız kənddə? Normal yaşayırıq. Kimdən soruşam, hamı deyir normal yaşayırıq, maşallah. Normal yaşamasam böyük içə bilərəm. Yeməklə böyük içə bilərəm, hökmətlə şey verməyəcək sizi. Gözünüz də... Zəhmət çəkirsiniz, əziyyət çəkirsiniz. Nə işlə məşğul olursunuz? Mən müəllim işləmişəm. Müəllim işləmişsiniz, onda təqaiddəsiniz. Əli müəllim Alakolun köklü sakinlərindəndir. Az qala 40 ilin pedaqoqudur. Kənd məktəbinin 100 yaşının olacağını deyir. Bu işıqlı insanla ayaqüstü söhbətimiz xoş oldu. İsrarla qonaq dəvət etsə də getməliydik. Alakolun barlı bərəkətli istixanalarını, bağlarını görməyə tələsirdim. Nadir Şah Əfşar dövrünə aid mənbələrdə kəndin adı Alagöl kimi göstərilir. Torpağı o qədər bərəkətlidir ki, Sovet dövründə ittifaq üzrə bir nömrəli toxumçuluq təsərrüfatını burada salıblar. İndi də əkinçilik və bağçılıqla məşğul əhalisi. Bağlarının isə ucu-bucağı yoxdur. Gedim kömək edeyim xalalara. Ay, salam əleyküm. Yorulmayasınız sizi. Allah bərəkət versin məhsulunuza. Maşallah, qəşəng heyvadır. Əlbəttə, bu şirkəti yaradanlara, bunun burada işləyən fəhlələrinə biz də təşəkkür edirik ki, belə məhsul yetişdiriblər. Biz fəhlələr də gəlir. Bu kəndin adamısınız? Siz Qazaxdan. Qazaxdan gəlmişsiniz, Alakolda, bağlarda işləyirsiniz. Bəli, balalarımız üçün çörək pulu qazanırıq. Çox sağ olsunlar. Həm onlar bəhrələnir, həm biz. Yəni, dolanmamız çörək pulu qazanırıq. Bu mövsümü yəqin ki, işdir də. Baxın hələ sizin topladığınız heyvalara. Yox, ev yoxdur, bunu da verin. Onsuz da bütün məhsullar gözəldir. Hamısı gözəldir. Ay, maşallah, maşallah. Allah bərəkət versin. Əziyyət çəkiblər. Becərirlər dərdini, dərmanını, vaxtı-vaxtı. Mən də sizə kömək edəyim. Baxılmasa, yəqin ki, belə məhsul verməz. Hamısı onların əziyyətləridir. Verin, mən də sizə kömək edəyim. Adınız necədir? Ülkər. Maşallah. Sağ olun. Görün, mələ, mən də kəsə biləcəm. Deməli, bildiyim qədəri ilə xurmanı toplayanda yarpağı üstündə qalmamalıdır. Amma heyvanın yarpağı üstündə qalmalıdır. İki dənə, ən azından. Qəşəng. Necə dolanırsınız kənddə? Yaşayışınız necədir? Kəndlərlə, təsərrüfatla məşğuluq. Kirliyimiz, karal yoxumuz, məhsulumuz var. Yenə bu işçilər hamısını yetişdirir. Biz də bax, belə gəlirik. Özünüzün sahələriniz var? Var, bir də sahələrimiz. Bizim orada da var sahələrimiz. Qazaqda. Qazaqdan səhər gün neçədə gəlirsiniz? Neçəyə kimi işləyirsiniz burada? Saatımız var da, 9-da giririk. Səhər 9-da gəlirsiniz, bir də axşam neçədə bitirirsiniz işinizi? Nə bilim, saat 4-də, 6-da mı gedirik, 6-da gedirik. Səhər 9-dan? Bizi vaxtında verirlər, istirahətimiz edirik. Qəşəng. Ümumiyyətlə, kənd yerlərində belə yerlərin olması gözəldir. Həm insanlar gəlir işləyir. Pul qazanırıq, ailəmiz üçün dolanırıq. Deyirlər, heyvanı kəsəndə onun içi təmizdirsə, demək onu əkən insanın ürəyi təmizdir. Amma içi qurtdu çanda, insan da qurtdudur. Biz olmadı, qurtdanım yoxdur. Bıçaq olsaydı, bunu kəsib yoxlayardım. Görüm hələ, bunu əkən necə insandı. Mənə bir bıçaq verin. Götürüm, bunu hələ bölüm görüm. Bunun içi necədir?
safdır. Hə, təmiz, təmiz heyvadır. Maşallah, tərtəmiz. Gözəl məhsuldur. Demək ki, bunun sahibinin ürəyi gözəldir. İşçiləri deyilər. İşçiləri də. Çox təmiz uşaqlar, ürəyi də özləri. Yumşaq heyvadır, dadı da qəşəngdir. Özümü elə xoşbəxt hiss edirəm ki, kiçik də olsa faydam dəydi. Onlarla birlikdə çalışmaq mənə yeni təcrübə qazandırdı. Vaxtım da əla keçdi. Bugünlük düşünürəm ki, kifayətdir. Sabah ola, xeyir ola. Kənddə həyatın axışı yavaşdır deyirlər. Əksinə, gün burada çox erkən başlayır. Biz də başlayaq o zaman. Hazırıq? Bəli. Alakolun xurma bağlarındayıq. Yenə görüləcək çox iş var. Burada insanlar rəsmən zamanla yarışırlar. Mən də bu tempə ayaq uydurmaq məcburiyyətindəyəm. Oktyabrın 25-dən noyabrın 25-nə kimi artıq meyvəni dərmək lazımdır. Bunlar neçə illik ağaclardır? Bunlar 6 illik ağacdır. 6 ildir ki, bunu əkmisiniz bu ağacı. Ümumiyyətlə, xurma nə vaxtdan bar verməyə başlayır? İkinci ilindən məhsul başlayır. İkinci ilindən artıq məhsul verməyə başlayır. Ümumiyyətlə, sərfəlidir? Çox sərfəlidir, çünki heç bir ona necə deyim, mayası yoxdur, sadəcə əkinidir, suyudur, başqa ikinci bir heç nə yoxdur. Bir də yığmaqdan istifadə olmalıdır. Tam yetişməmiş bu formada yığırsınız. Ölkə xaricinə çıxardırıq maksimum. Məncə bu yarpaqlardan təmizlənməlidir, düzdür? Hə, təmizlənməlidir. Bərəkətli olsun. Həm çox xeyirli sahədir. Yəni meyvə olaraq da çox xeyirli meyvədir xurma. Bu şiş burun sortudur. Bizdə hər cür meyvələr bağlarda, nektarindir, şaftalıdır, durmadır, mövsümə uyğun. Aa, başqa meyvələr də var. Gilasıdır, şaftalısıdır, nektarindir, badamdır. Yəni sırf meyvəçiliklə məşğul olursunuz. Bağçılıq. Yəni ixtisasınız budur. Bəli. Bağçılıq. Əla. Nə qədər adam işləyir burada? Tam hazırda 12 nəfər. İl boyu bağda işlər var, ancaq yoxsa yığın vaxtı olur? Yığın vaxtı dəyişir. Dərin vaxtı daha çox işləyən olur burada. Elə kənd cəmaatı özü gəlir. Əla. Gedək mən də sizə kömək edeyim. Rıza və Məqsəd əmioğludurlar. Biri 22, digəri 26 yaşındadır. Kəndin 320 hektarlıq meyvə bağının 12 hektarı ailələrinə aiddir. Buradakı işlərindən həvəslə danışırlar. Zəhmətkeş insanın həmişə Allah rüzisini yetirir. Halallıq olan yerdə də həmişə xeyir olur, bərəkət olur. Maşallah, bağlar
bolluqdur, bərəkətlidir. Allah biraz da bol eləsin. Çox sevindim ki, sizi kimi gənclər tanıdım burada. Yəni, indi kənd təsərrüfatından qaçırlar. Heç 30 yaşınız yoxdur. Amma kəndə bu qədər bağlısınız, bu qədər əkin biçinə bağlısınız. Bizim ailəmiz deyirdi, məsələn, hamı şəhəri qaçmaq istəyir, yəni kəflər heç istəmirlər, hamı deyir, qara gedin, buradakı satım gedin buradan, ama yəni biz o düşüncələr deyirik. Belə aktiv, əməksevər, hərəkətli gəncləri olan ailənin kürəyi hələm-hələm yerə gəlməz. Dörd minə yaxın əhalisi olan Tovuzun böyük kəndlərindən də alak ol. Gəzdikcə, buranın insanlarının zəhmət ətrini duyursan, bir də bu torpaq igid oğulları ilə tanınır. 12 şəhidi var kəndin. Azərbaycan bayrağı ordenli cəsur snayper Cavid Hüseynov da bu yurtda doğulub. 13 il xüsusi təyinatlı qüvvələrdə xidmət edən aprel döyüşlərinin qazisi Elvin İbadovun qonağıyıq. Təyinatlı qüvvələr birinci mənə dost, yoldaş, qardaş öyrədir. Düşmənlə necə mübarizəni aparmaq, həyatda necə qalmağın mübarizəsi, bir də yaxın dost, tanışı itirməyimi mənə necə pis təsir edən təyinatlıda və soyuqqanlı olmağı öyrədir. Həyatda soyuqqanlı olmaq. Təyinatlı qüvvələr mənə həm də Pəncəli Teymurov kimi qardaş qazandırır. Pəncəli kimi oğullar olub Azərbaycanda olacaq. Mənə 3 təşrifər olub ki, qıraq yerdə gəl işləmək. Amma mən bu yurda bu sevgi bağlı olduğuma görə, ana vətən olduğuma görə, yəni mən burdan ayrılıb getməmişim. Yəni doğulduğun yer, doğulduğun mühit, öz ana bətnin kimi bu torpaq sənin üçün nəyə desən dəyər. Bax, belə bağlıdılar yurdlarına Alakol sakinləri. Hara gedirlərsə getsinlər, qayıtdıqları son nöqtə doğulduqları kənd olur. Ala Əskərov da belə idi. Ağacları yonaraq şəkilləndirən sənətkar Gəncəbəsarın ilk oymaçılarındandır. Rəssamlıq Akademiyasında təhsilini bitirəndən sonra paytaxtdakı iş təkliflərindən imtina edib. Yurt onu özünə çəkib. Sənəti doğma kəndində yaşatmaq, tanıtmaq qərarına gəlib. Gəldim məktəbimizə 76-cı ildə. Mən başladım indi məktəb müəllim işləməyə. Həm kənd həyatı, kənd həyatının həqiqətən çətinlikləri, dolanmaq, yaşamaq üçün mübarizə. Müəllimlə bərabər mən oyma sənətindən başladım məşhur olmağa yavaş-yavaş. Özü oyma sənəti asan sənət də deyil. Bəli, çünki oyma sənəti Azərbaycanda dekorativ xalq tətbiqi sənətinin ən geniş yayılmış növlərindəndir. Nəhəlim, indi Allah verdiyi istiyadadır, Allah verdiyi, məsələn, deyək ki, bir paydır. Bax, bu işim, yəni, bu işim bizim Tovuz çayının içərisində, Tovuz şənəcəyində olan Tovuz qarasın. Hə, yazmışam da, Tovuz. Bunu hara sərgi aparıram, demək, mən Tovuzu da burada təmsil eləyirəm. 20 ildən çoxdur, mən Tovuzu hər yerdə təmsil eləyirəm. Həm sənətkar, bir sənətkar kimi. Bəli. Həm də öz doğulduğunuz torpağı təmsil eləyirəm. Bəli, qızım. Hal-hazırda bu kompüterin proqramıyla ağac oyma dəzgahları var. O olsun, bu elmin inkişafı dünyanın inkişafıdır. Ancaq bir şey var ki, əl işini heç vaxt heç nə vermir. Bölgəsinin bütün özəlliklərini özündə daşıyan bir yurd yerimizdə Alakol. Sazı ilə, sözü ilə də el-obada tanınır bu kənd. Alakolu, Alakol edən dəyərlərdən biri, bəlkə də birincisi. Şələsi saralıb qara gətirdi, sana həsrət qanar qara gözlərim, gözlərim, akörpə gözlərim. Nürəddin Abbasovun ulu babaları bura köçən ilk nəsillərdəndir. Kəndin əsasını onlar qoyublar. Keçmişdən xeyli söhbət etdik. Babalarından yadigar qalan mis qabları göstərib, onları göz bəbəyi kimi qoruduğunu deyir. Heç bilirsiniz, bunlar neçə-neçə illər dolaşıb? Bizim burada məskunlaşan babalarımızın yadigarıdır. Bunları ziyarətgaha gedib gəlmək üçün burada nişanə vurulub. Budur, bax qızım. Bu Məkkədə vurulan nişanədir. Həm bax olardı. Bu usta xudu deyirlər.
qohumlarımızdır, onun əl işidir. Bu sazın haradasa 100 ilə yaxın yaşı var. Məşhur sazbənd olan. Bəli, sazbənd olan ustaxudur və burada da yazılıb ustaxudur. Akşam azan az da qalsa bir çay algın yenər. Gedən yoldan qaytarar xubaşar mehman. Əməl dölürəm balam, balam, balam. Gedən yoldan qaytarar aman, aman, ey. Xubaşar mehman, əmərd, xubaşar mehman, əmərd. Deyir, kimin Tovuza düşərsə yolu, doğma kəndi bilsin, qoy alak yolu. Heç darıxmadım burada. Belə istiqanlı, zəhmətkeş insanların içində darıxmaq sadəcə günah olardı. Sazlı sözlü, barlı, bərəkətli bir yurd yerimizi tanıdıq və bu kəndimizdən də ayrılmalıyıq. Oralarda hələ çox kəndlər var. Onları da sizə tanıdacağıq. Görüşənə dək.